də Səidə düşünürəm ki, xüsusilə də xanımlar təbriki hər zaman haradasa özü ilə bağlılığı xoşdur. Hədiyənin onun özünün bir hissəsi olmasını istəyir. Bu baxımdan geyim üzərində... Naxışlı bir geyim hədiyə etsən, düşünürsən yaxşı olar, hə? Baxır indi hansı xanıma. Çünki bəli, xanımlar geyim keçini çox sevir, ümumiyyətlə dəblə ayaqlaşmağı. Amma ta qədim zamanlardan olan o gözəl naxışlar ki, geyim üzərində edilir. Bu, bugün də aktualdır və xanımlar istifadə edirlər. Kimlərin isə zövqündədirsə, onlar üçün bəli, sən bunu hədiyə edə bilərsin və inanıram ki, bəyənilər də. Kimin zövqündədirsə, dostlar, bunu özü etsin, kimin zövqündə deyilsə, hazırlarından da istifadə edə bilər. Növbəti sujetin qəhrəmanı kimi. Üzərinə müxtəlif adlar yazılan, naxışlar vurulan, loqolar həkk olunan geyimlərə indi tez-tez rast gəlirik. Maraqlı məqamlardan biri də belə naxışların vurulması prosesidir. Əvvəlcə sifarişçi internet vasitəsi ilə şəkilləri göndərir. Sonra kompüterdə bu şəkillər naxış proqramında hazırlanır, aparata daxil edilir. Proses zamanı parçanın, sapın və iynənin növünə də diqqət edilməlidir. Parçaların həssaslığından asılı olaraq ona uyğun saplar da seçirik, iynələri də seçirik təbii ki. Yəni, istənilən parçaların üzərinə istənilən loqoları yıxmaq hər dəfə mümkün olmur. Yəni, elə qəliz loqolar olur ki, vuruşundan asılı olaraq o parçaya zərər yetirə bilir. Ona görə nəzərə alırıq, müəyyən loqoları daha asan formaya gətiririk. Hazırlanma müddəti isə naxışın ölçüsündən və vurulmasından asılıdır. Tikiş sayı minimum 100-200 və ya daha çox ola bilər. Buna əsasən 45 dəqiqə, 2 saat və ya daha uzun vaxt dərsəyə gələ bilər. Belə naxışlı geyimlər isə müxtəlif olur. Adətən işçi geyimlərinə daha çox üstünlük verilir. Yeni doğulmuş uşaqların xəstəxana çıxışları üçün olan dəstlərinə, ədyallı dəstlərə üstü yazılı olur. Gənlərimiz üçün atlas xalatlara və salonlar üçün balonkalardır, işçi geyimləridir və onların öz loqolarının, xüsusi loqolarının həmin formalar üzərinə yazılmasına daha çox üstünlük verilir. Sevdiklərinizə özəlliyini hiss etdirəcək, bayram əhval ruhiyyəsini yaşadacaq, naxışlı geyimləri hədiyə edərək onları sevindirə bilərsiniz. Nigar Əliyeva, Allah Şükürverdiyev, Tele Səhər.